xəbərə keçməzdən əvvəl kanala abunə olun və bildiriş zingrovunu aktiv edin. Videonu maksimum dərəcədə bəyənin ki, daha çox insan tərəfindən görülsün. Mətəşad xəbər gözünüz aydın Azərbaycan xalqı. Azərbaycanın bir sıra əraziləri işğaldan azad edilib. Yeni Sabah az xəbər verir ki, bu barədə Prezident İlham Əliyev bir qədər öncə xalqa müraciətində bildirib. Füzuli rayonu, Dörd Çınar, Kürdlər, Yuxarı Əbdürrəhmanlı, Qarğabazar, Aşağı Veysəlli, Yuxarı Abasanlı kəndləri, Cəbrayıl rayonu, Saraqşa, Əsənqaydı, Fuğanlı, İmambağı, Daş Veysəlli, Axtəpə, Yarəhmədli kəndləri, Ocabənd rayonu, Ağcəkən, Mülkidərə, Daşbaşı, Günəşli kəndinin keçmiş adı Naraşanidir, Bənk kəndləri. Bənk kəndinə yeni Azərbaycan adı verirəm. Bundan sonra Bənk kəndi Çınarlı kəndi adlandırılsın. Adı mübarək olsun. Zəngilan rayonu, Avalı, Zərnəli, Məmmədbəyli, Həkəri, Şərifan, Muğanlı kəndləri və Zəngilan şəhəri. Zəngilan bizimdir. Qarabağ bizimdir.